bizim için korku yok idi. Ama Ermeniler yani öz müdafiə sistemlerini atıp kaçırdı. Xəbərlər də yox idi, heç ağlana gəlməzdi ki, mən orada duraram. 8 nəfər olduqda mərz elədim. Bəs 8 dənə var. Dedi ki, məhv elə. Göstər. Elçin Mustafazadə. Quliyev Təbriz. Əmrə Əmir. Ruhun şad olsun. Yani düşmənin texnikasını, canlı qüvvəsini, taxta beton tikillərini məhv eləməyə qadir bir tanklardır. Düşmənlə əsir götürdüyümüz var idi. Məsələn, bir qoca arvad məsələn, biz tutmuşduq, əsir götürmüşdük. Məsələn, o Azərbaycan dilini çox mükəmməl bilirdi. Bizə Azərbaycanca yalvarırdı ki, bizi məni buraxın, şuarımız Qarabağ bizimdir. Bu şuarla həmişə irəlidir düşmənimiz. İkinci ildə Heydər Əliyevanla hərbi liseyə qəbul olmuşam. Oranı 2015-ci ildə bitirmişəm. Liseydə oxuduğum müddətdə yəni çox zəif yox, nə də çox yuxarı, orta səviyyədə oxumuşam. 2015-ci ildə bitirib Azərbaycan Ali Hərbi Məktəbinə daxil olmuşam. 2019-cu ildə Heydər Əliyevanın Nazirliyinin Ali Hərbi Məktəbini bitirib leytenant rütbəsi almışam. Və Aksavada İnsali Hərbisədə xidmətimi davam etdirəm hal-hazırda. Hərbi liseydə oxuduğum müddətdə həqiqətən birinci ora hərbiyə qədəm qoysan, baxırsan ki, birinci intizam olmalıdır adamdan. Ümumiyyətlə, hərbicidə birinci növmədə hər şeydən əvvəl intizam olmalıdır. İntizam olan yerdə hər şeydə olur. Müəllimlərin diqqəti, qayğısı bizə çox olub, zabitlər də həmçinin. Özümün nümunə olaraq bölük komandirimi nümunə götürürdüm həmişə özümə. Çünki o zabit həm intizamlı zabit idi, həm də ki, şəxsi heyətinə diqqət, qayğı, sevərlik göstərirdi. Milli qəhrəmanımız Mübariz İbrahimovu həmişə baxırdım, ona baxırdım videolarına, həm şəkillərinə baxırdım. Özümü onun yerində olmağı istəyirdim. Yəni belə başqa öz tam komandirlərim. Həqiqətən intizamlı zabitlər, mən ümumiyyətlə intizamlı zabitlərə baxanda özümü nümunə götürdüm onlardan. Yəni mən birinci dəfə o hərbi formanı bizə verəndə yani çok həqiqətən çox sevindim, çox sevincliydim. Hətta belə mən sentyabrın 4-ü gəldi liseyə. Sentyabrın 10-u bizi buraxdılar evə. Buraxışa buraxdılar. Biz birinci ora mülki formada getmişdik. O qaydanda öyrə hərbi formada qayıdırdıq. Çox sevincliydim. Hətta mən yolda gələndə yani ürəyim gəlmədi öz hərbi ayaqqabılarımı geyməyə. Çıxadıb öz mülki ayaqqabılarımı geymişdim ki, yani çox sevirdim hərbi formanı. Beşinci ildə Heydər Əliyevanla Azərbaycan Ali Hərbi Məktəbinə qədəm qoyduqda ixtisas seçimi gəldi. Özüm könüllü olaraq tankçı seçdim. Tankçı ixtisasını seçdim və tankçı ixtisası üzrə 4 il müddətinə təhsil aldım. Yəni orada daha da bir hərbi qulluqçu olaraq yetişirsən, formalaşırsan Azərbaycan Ali Hərbi Məktəbində. Yəni çox gözəl orada təlimləri var, onun dərsləri var. Həqiqətən praktiki dərslər, praktiki keçdiyimiz təlimlər yəni insanı bir hərbi qulluqçu olaraq daha çox gözəl formalaşdırır. Bir döyüşə, bir təlimə, həqiqətən. Təlimdə bizim çəkdiyimiz əziyyətlər, orada gördüyümüz bizim əziyyətlər həqiqətən bugünkü döyüşümüzdə həqiqətən bizə çox köməkli oldu. Birinci təlim olanda birinci nəzəri bilişlər keçirdilər bizə. Birinci nəzəri bilişlərdən sonra trenajor sistemində biz orada məşqlər edirik. Trenajor sistemi məşqlər etdikdən sonra biz praktiki olaraq təlimlərdə iştirak edirik. Praktiki təlimlərdə iştirak etdikdə orada bizə öyrədirlər heyətlərlə daimi bir əlaqədə olmağı, rabitə vasitələrindən düzgün istifadə etməyi, atışların düzgün olması,
yəni ki, heyətin bir-birinə öyrəşməsini. Həqiqətən, təlimlərdə biz çox gözəl öyrədirlər. Mərmilər atışları, sonra sürücülüyü, həqiqətən. Yəni, bir zabit hər bir şeyi bacarmalıdır. Həm sürməyi də, həm tuşlamağı da, həm də ki, tank komandiri olaraq bir tankın heyətini, bir tağımı idarə eləməkdir. Müəllimin özü birinci olaraq başa salır. İzah elətdikdən sonra hər bir şəxsi bir-bir, fərdi şəkildə birinci tuşlama sistemini öyrədirlər. Birinci tuşlama sistemini öyrətdikdən sonra, sonra tank komandirliyi. Tank komandirini öyrədirlər. Necə idarə edəcəksən, necə şəxsiyyəti idarə edəcəksən, heyətə necə komanda verəcəksən, onların hamısını öyrədirlər bizə. Ondan sonra sürməyi. Birinci növbətə öyrədirlər, necə hansı qayda sürüləcək. Ondan sonra hər bir şəxsi fərdi şəkildə, trinojör sistemində qaydasında məşq elətdirlər. Məşq qurulağında məşq elətdikdən sonra hər bir şəxs fərdi şəkildə qiymətləndirilir. Onda bilirsən ki, sənin zəif tərəfin, zəif cəhətdən hansı tərəfin. Onu öyrədirlər. Onu baxırlar ki, əgər mənimsədikdən sonra trinojör sistemində. Hər kursun axırında və yaxud da ki, birinci kursun axırında getdik biz Qarəybət Təlim Mərkəzinə. Təlim Mərkəzində təlimlər keçdi. Yenidən müəllimlər gəlib təzədən öyrədirlər. Öyrətdikdən sonra yenidən hər bir kəs fərdi şəkildə və yaxud da ki, heyət şəklində ki, bir-birini başa düşsünlər, anlasınlar, rabitə vasitələrindən düzgün istifadə eləsinlər. Bu qaydada biz təlimlər keçirik. Və kursun birinci 2x35 taxma lülədən, 14-5 mm-likdən atışlar olur. Son ikinci kursun və dördüncü kursun axırında bay-bay mərmilərdən istifadə edib atırıq. Aksafada xidmət, tam komandir vəzifəsində xidmət edirəm hal-hazırda da. Aksafada birinci, həqiqətən kurs vaxtı keçdiyimiz yəni, praktiki dərslər, nəzəri biliklər həqiqətən orada daha da mükəmməl şəkildə öyrənirik. Orada bir zabit olaraq, bir tam komandir, bir leytinat olaraq sənə verilən şəxsiyyəti, texnikanı mükəmməl bilməli və onu düzgün istifadə qazana bilməlisən. Mən ümumiyyətlə, uşaqlıqdan həvəsim idi. Həqiqətən mən Qarabağ videolarına, şəkillərə çox baxırdım. Yəni, özümü daha ondan yerini hiss edirdim. Yəni, Şuşaların bu günləki o Allah-u Teala o günü mənə qismət elədi. Yəni, döyüşdə iştirak eləmək mənim üçün çox sevincliydi. Sentyabrın 24-ü biz Qazaxa getdik, Qazax rayonu. Qazax rayonunda orada öz müdafiə mövqeyimizi tutduq birinci növbədə. Orada müdafiə mövqeyimizi tutduq, sonradan sentyabrın 27-ci gəlib döyüşlər başladı. Biz yenidən hələ ki oradaydıq. Biz orada Qazaxın müdafiəsini təşkil edirdik. Orada hər bir texnikamız, silahımız, sucağımız hamısının oradaydı. Oktyabrın 18-i biz artıq getməli olduq. Biz çünki ora köməyə getdik. Getdik Füzuli rayonuna. Füzuli rayonuna getdik və döyüşlərimizi orada davam eləməyə başladıq. Düzdür, insanda həyəcanlıq olur. Döyüş, biz təzə bir zabit olaraq insanda həyəcanlıq olur. O da keçən olan bir şeylərdir. Deməli, Füzuldə istiqamətində döyüşlərimiz davam elədi. Sonradan Cəbrail istiqamətində və ən sonunda Qubadlıda. Qubadlıda döyüşlərimiz oldu, gecə döyüşlərindən. Birinci hücumumuz oldu. 833 yüksəkliyi var Qubadlıda. Orada birinci hücumumuz oldu bizim ora. Düzdür, düşmənlər, mənfi qüvvələrimiz düzdür. Minamiot atışlarından bizim çox atırdılar tankımıza, çox. Hatırlar onda bizim üçün fərqi yoxdur. Biz yenidən qorxmurduq. Yenə də düşmənin üzərinə hücum edirdik, irəliyirdik. Həqiqətən. Yəni hücumumuz oldu, çox nailiyyətlərimiz oldu həqiqətən. Yəni qələbə sevinci, o hisslər. Yəni düşmənin biz həmən 833 yüksəkliyini aldıq. Sonradan bizim gecə atışlarımız, gecə döyüşlərimiz oldu. Yəni düşmənin xeyli sayda qüvvəsini məhv elədik. Orada ermənilərin səngərlərini, akoplarını hamısını dağıtdıq, tank pəndələri ilə. Növbət sonuncu dəfə 8 erməniləri canlı qüvvəsinin birbaşa mərmi ilə məhv elədik. Asan Səhpələnc 93-ə, neçə nədir? Neçə nədir? 8 dənə. 8 dənə balıq var. Hazır ol. Vur. Göstər məni. Göstər.
Yeltsin Mustafa Zade. Guliyev Tebriz. Emre Avni Emin. Ruhun şad olsun. Füzuli istiqamətindəki döyüşlərimiz Alıxanlı kəndindən başladı. Alıxanlı kəndində ermənilər güclü müdafiə sistemi qurmuşlar. Bizim birinci tanklarla oraya irəlilədik, oranı atışə tutduq, Alıxanlı kəndini. Alıxanlı kəndini atışə tutduqdan sonra ermənilər faqot deyilən idarəolunan raketləri var idi. Onlarla bizim tankları vururdular. Düzdür, bizim tanklardan da orada sıradan çıxan oldu. Amma ki, biz yenidə hücumumuzu davam elədirdik. Çünki bizim oraya hücum eləmək bizim üçün qorxu yox idi. Amma ermənilər yəni öz müdafiə sistemlərini atıb qaçırdılar. Ermənilərin bir əskərlərin bir şeyi var idi ki, onlar əskərlərini ayaqlarının qandalla bağlayırdılar. Ki bir nəfər qaçanda o birisi qaçmasın. Yani, buna baxmayaraq biz yenə hücumumuzu davam edirdik. Erməniləri orada Alıxanlı kəndini aldıq. Ondan sonra bir iki kəndini də aldıqdan sonra bir Cəbrayıla yollandıq. Cəbrayıla yollandıqdan sonra orada döyüşlərimiz davam elədi. Orada da iki kənd aldıqdan sonra o düzdür bizim mənim yanımda düzdür zabit yoldaşı, maxey yoldaşımız, zabit yoldaşımız, hərbi qulluqçularımız şəhid olurdu. Allah rəhmət eləsin. Amma yenə də biz yenə də ona baxmayaraq düzdür şəhidlərimizə Allah rəhmət eləsin. Onları biz təxliyə edirdik. Ermənilər texnikalarını qoyub qaçırdılar. Gözümüz gedirdi ki biz də onların texnikalarını götürüb gəlirdik. Qubadlıda bir yol var idi, Peraval yolu idi. Biz oranı qalxdıq. Peraval yolu qalxdıq, orada bizim hücumumuz davam elədi, 830 yüksəkliyində hücumumuz davam elədi. Orada ermənilərin xeyli sayda qüvvəsi məhv elədi. Həmən ki, 830 yüksəkliyini aldıq və ermənilərin orada nə qədər qənimətlərini, sursatlarını, silahlarını, texnikalarını hamısını ələ keçirdik. Ermənilər, mən hücum edən vaxtda ermənilər bizə idrona raket attılar, faqotla. Attılar, düzdür, tankın üstündən keçdi, bəxtən dəymədi. Amma yenə də biz ona baxmayaraq yenə də hücumumuzu davam edirdik. Orada sonra ermənilərin bir şey çox atdığı minamyot idi. Qubadlı rayonunun özünə gəldik. Özünə gəldikdən sonra Qubadlı rayonunun özündə də yenə orada döyüşlərimiz davam elədi və orada da yenidən ermənilər yenə də qaçırdılar. Çünki ermənilər bizdən görüb qaçırdılar. Tank görəndə, kəşfiyyatçı görəndə, xüsusi təyinatçı görəndə ermənilər qaçırdılar. Qorxurdular tankdan. O yerdə biz də hücumumuz davam elədik. Xeyli sayda qüvvələrini məhv elədik, texnikalarını ələ keçirdik. Ən çox bir dəfə tanklarla getdikdə kolon şəklində gedirdik. Ermənilər bizi mühasirəyə aldı. Başda mühasirəyə aldılar, başladılar minamyotdan atış etməyə. Bizim də tankın biri ermənilər tel maneələri qoymuşdular. Gəlib ora ilişmişdi tankın sepləri. Biz də onu başladı çıxartmağa, erməni də başladı minamyotdan atmağa. Minamyotun biri gəlib düşdü düz yanıma. Harca 15 metrimə düşdü, qəlpəsiz idi. Təpənin üstündə məni atdı yerə ki, minamyot. Yıxıldım, mən elə bildim ki, qulaqlarım kar oldu. Baxdım, halsızam. Durdum, yenidən ayağa, yenə irəlilədim. Çoxdan birini atdılar, üçüncünü atanda yenidən gəldi düşdü yanıma. Bu dəfə bir daha da yaxınlığıma düşdü. Bu dəfə atdı mənə elə bir ki, bir palçığın içinə. Düşdüm, yenə qəlpəsi oldu, yenidən irəlilədik. Yenidən irəlilədik, getdik Zəngilana. Zəngilan istiqamətində orada 18 dənə erməni əsir tutulur, getdik 18 dənə. Adam eşdir ki, sənin kurs yoldaşını, sənin dostunu, tanışını ermənilər şəhid edibsə, yəni o nifrət hissi adamda daha çox olur. Yəni gözümü qırpmadan hamısını bir-bir, hamısını öldürdük. Daha sonra bizə dedilər ki, atışma tankisə atışma qüvvələrini tutsunlar, getdik. Atışma qüvvələrimizi tutduq. Baxdıq ki, bizə dedilər ki, müşahidə edin, hələ ki vurmayın. Biz də müşahidə elədik, ermənilər gecə saat 3-4-də kimi səngər qazırdılar. Yəni yatmırdılar, səngər qazırdılar, biz də onları müşahidə edirdik. Gecə saat 3-4-də kimi müşahidə elədik, yerdən təyin elədik, qayıtdı, bir gün yatmadıq. Qayıtdıq, getdim, öz fikirləşdim, gəldim öz taburumuzun qərargahına dedim ki, bəs mən həmən ki yeri bilirəm, mən yəni gedib erməniləri yəni öldürmək istəyirəm. Taburun qərargahına dedi ki, heç nə get, bəs heç nə. Bizə 3-cü korpus komandiri bizə səlahiyyət vermişdi ki,
bütün atışlar olsun düşman tərəfə. Biz də yenidən bir öz tankımla gecə getdim ermənilərin mövqələrinə. Öz mövqəmizi tutduq orada, tankı söndürdük. Gecə saat 1-2-2 kimi müşahidə elədik, 8 nəfər erməni gəldi artıq. Xəbərlər də yox idi, heç ağlana gəlməzdi ki, mən orada duraram. 8 nəfər olduqda məruz elədim, bəs 8 dənə var. Dedi ki, məhv elə. Elə vurduq, ermənilər dağıldılar, paramparça oldular. 8 nəfər məhv elədikdən sonra baxdıq ki, ermənilər artıq öz leşlərini sürüyə-sürüyə apardılar artıq. Hamısı məhv olmuşdu. Yani ondan sonra, daha sonra çıxdıq, baxdıq ki, ermənilər qaçırlar artıq səngərlərinə. Qaçırlar səngərlərə girməyə, bir mərmidə səngərlərini atdıq. Bizim atdığımız mərmidə həqiqətən 4 metr qəlpə verirdi, qəlpə füqas mərmisi. Yani ermənilərin çoxlu sayda qüvvələrini həqiqətən məhv eləmişik. Yani buna görə də çox sevincliyəm. Düşmənlərin fagot deyilən raketi var idi. Yəni idarə olunan raket, tank əleyhinə. Onlar ən çox bizim tankları elə məhv eləmək istəyirdilər o fagotla, təyirlə. Amma onun bir şey var ki, gecə döyüşündə əməkçi fagot görmürdü. Görmürdü, o da bizə müsbət cəhət idi. Biz də ona görə elə olanda gizli şəkildə gedib düşmənləri məhv edirdik. Gecə vaxtı bizdə olan quruqları gündüz kimi görmək olurdu. Çünki ermənilərin, dediyim kimi, o fagot deyilən raketi görmürdü gecə. Biz de ona göre gizli şəkildə gedib düşmənləri elə məhv edirdik. Onların bir dənə vardı minamiyotu. Minamiyotla da dəqiq atırdılar. Amma bizdə olan silahlar onlarda yox idi çoxsunda. Bizdə məsələn var idi, gizir var idi, 7 dənə erməni tankı məhv elədi. Yəni bugünkü gündə yəni düşmənin texnikasını, canlı qüvvəsini, taxta beton tikirlərini məhv eləməyə qadir bir tanklardır həqiqətən. Düşmənlə əsir götürdüyümüz var idi. Məsələn bir qoca arvad məsələn biz tutmuşduq, əsir götürmüşdük. Məsələn o Azərbaycan dilini çox mükəmməl bilirdi. Azərbaycan dilini mükəmməl bilirdi, bizə Azərbaycanca yalvarırdı ki, bizi məni buraxın, mənə dəyməyin. Düzdür, biz onu məsələn təhvil verdik getdi, çünki o bizə lazım deyildi. Bizə əsas lazım idi ermənilərin əsgərləri, zabitləri, onlar lazım idi ki, onlardan biz məlumat öyrənək. Əsir tutduqlarımız arasında Azərbaycanca sərras yəni danışanlar var idi. Danışanlar var idi, rusca çoxsu danışırdı. Yəni onlardan biz daha çox məlumat öyrəndik. Erməni əsirləri tutub onlardan bir çox daha çox məlumat öyrəndik. Harada yerləşirlər, hamısını. Çünki ermənilər çox qorxaq millət idi. Çox qorxaq idilər. Qarşımızdan qaçırdılar. Nəsə bir dara düşən kimi, əsir tutan kimi öz yerləri deyildilər. Biz gəldik ki, hamısı leşləri erməni, yolun qıraqları erməni leşləri, amor maşınları, hamısını, tankları hamısını atıb qaçıblar. Tankla gedirdik, təpənin üzərinə çıxırdıq, tankı söndürüb dururdu orada. Çünki o bizim aramızda var idi, məsələn 3700-3862 metrdə bu qədər məsafə var idi. Çünki tankı söndürəndə ermənilər öz işlərində olurdu. Ermənilər xəbəri olmur bizdən. Bizim bölmələr biraz aşağıdaydı, onlar biraz yuxarıdaydı. Ermənilər biz də dururduq təpədə deyə paralel olduq birbirimizdən. Onlar bizi görmürdülər. Bizə də fürsət elə lazım idi ki, onlar bizi görməsinlər, biz də onları məhv edək. Biz de bu fırsatdan istifadə edirdik. Yani böyle fırsatları ben hiç vaxt elden vermiyorum. Yani, bakırdım, görürdüm, bakı haberler yok idi. Ateşle məhv edirdik yalnızca. Yani bu, ben uşaqda ümumiyyətlə arzum olub. Ben ümumiyyətlə arzum olub ki, yani bunları öldürmək, məhv eləmək, torpaqlarımızı geri alaq. Yani şu alalım qismətindən qismət elədi və getdik də aldıq da məhv elədik. Birinci, Qubalıda bir döyüşə başladıq. Birinci artilleriyamız başladı, minatanlarla başladılar ateş eləməyə. Ondan sonra tankistlər komanda verildi, tanklar irəli çıxdı. Hücuma keçdik, çünki onlar baxırdı ki, biz onların gücüdüyük. Onların da məsələn T-72-si var idi, bizim də T-72-miz var idi. Amma bizim T-72-im onların gücüdüyük. Yəni içəridə oturan şəxsi heyət, ürəkli olaraq onlara qarşı hücum edildik. Yəni düzdür, hücum edən tərəf əksinə belə baxanda çox itki verməlidir. Çünki hücum edirsən, o isə durub müdafiədə. Amma buna baxmayaraq ermənilər baxırdılar ki, biz
Bizim mesela bir, orada bir hərbi qulluqçumuz vardı. Mesela onu vurdular kolundan. Kolundan vurdular, o yerində yaralı olarak yenə irəliliydi. Yani ki, dönmək yox idi bizdə. Öldü var idi, yani dönmək yox idi. Yani irəliliydi. Ermənilərə baxırlar ki, yox da alınmır. No, müdafiə dursalar da belə. Yenə də götürüb qaçırdılar. Qaçırdılar ki, başqa yerdə müdafiə dururlar. Tanklarını, toplarını, texnikası da susatlandı. Qənimət götürdük bizdə. Mən həmişə heyətimə, həmişə ruh yüksəliyi verdim. Yüksək iradə, yüksək dözümlü həmişə aşırılırdım ki, bizim bu torpaqları biz almalıyıq. Biz bugün günə, bizim bugün bu belə bir vəziyyətə düşməmin səbəbi bax bunlardır. Mən həmişə heyətimə həmişə ürək dirək verirdim ki, həmişə biz düşmənə məhv eləməliyik. Həmişə qışqırırdıq, şuarımız Qarabağ bizimdir. Bu şuarla həmişə irəlidirdi düşmənin üzərində. Düşmənin öz mərmisini özlərinə istifadə eləmək çox gözəl bir hissdir. Onların mərmilərini götürürdü, onlar tərəfə atırdı. Onların tanklarını götürürdü, toplarını da götürürdü, gətirirdi öz tərəfimizə. Üzərini, onların çünki rənglər başqaydı, kamuflyajlar rənglər başqaydı. Biz onları rəngləyirdik, təzədən öz tanklarını özlərinə atdırırdı orada. Qazax rayonunda müdafiə tutduqda eşitdim ki, mənim bir dostum, qardaşım, mənim kurs yoldaşım, həm kətçim, bir kənddə bir-biriydi büyüdüyümüz zamanlı Məmməd Rəhmanoğlu şəhid olub. Yəni onu eşitdim, mənə dedim, çox pis oldu. Yəni ki, daha da insanda daha da nifrət oyanır, daha da düşmənə qarşı nifrət oyanır. Sonradan öcə başladım, baxdım ki, eşitdim ki, öcə başqa kurs yoldaşdan başladı öcə şəhid olmağı. Çünki onlarla mən 8 il, 4 il, 5 il onu bir yerdə olmuşam. Onların öncə şəhid olması, zamanlı Məmməd, Leytnant Qasımov, Hafiz. Yəni çoxları, çox, yəni bizim kurs yoldaşlarından çoxları şəhid oldu. Onunla, həqiqətən, mən o əmənki erməniləri, 18 erməni öldürdüyündə onları gözümə gətirib öldürüldüm. Çünki onların hər bir qisasını alırdım. Çünki ürəyim soymurdu, həqiqətən. Sonradan gedib o 8 nəfərdə öldürməyimiz, məhv eləməyimiz, daha çox öldürməsi, mən məhv eləmək istəyirdim. Çünki adam eşitdi, şəhidlər, Allah rəhmət eləsin onlara, yerə cənnət olsun inşallah. Yəni, mənim bu qədər kurs yoldaşlarımın şəhid olması həqiqətən çox üzücü bir xəbər olurdu. Bir tərəfdən də sevinirdim ki, onlar şəhid oldular. Bir nəfər mənim yanımda şəhid oldu. O da, çünki ermənilə minimod atdı. Gəldi, qəlpə tutdu onu, boğaz nahiyyəsindən. Boğaz nahiyyəsindən də qəlpə tutdu. Çünki ilkin tibbi yardım göstərdim. Yəni yenə də xeyri olmadı. O yəni son sözün istədim desin. Onu da demədi. Yəni, şəhid oldu. Orada döyüş vaxtı çox vaxtı ad familiyanı çıxadırdıq. İsimliklərimizi çıxadırdıq ki, ermənilər nəsə əsir tutar, nəsə onlar şəhid olar, erməni çəkib videoları paylaşmasınlar. Ən çox yaralı Füzuli döyüşündə oldu. Orada yaralanan təxliyəsi olurdu. Füzuli döyüşündə olurdu. Yaralan çünki Horadizlə yaxın idi məsafə, Horadizə aparırdıq. Amma getdikcə, uzaqlaşdıqca, Cəbrayıl, Qubadlı, Zəngilan istiqamətində getdikcə artıq biraz təxliyə eləmək olmurdu. Niyə? Çünki ermənilər bizi təminat yollarını vururlar həmişə. Çünki o erməni getdiyi yeri bilirdi. Çünki bir nöqtə, digər nöqtəyə gedəndə həmən ki, gəldiyi nöqtəni bilirdi təminat yollarını. Ona görə də biraz sanitarkaların, sanitar maşınların, ambulansların gəlməsi biraz çətin olurdu. Jüqutla bağlayırdıq yaralıların ki, qanaxma olmasın. Amma belə biraz Füzuli döyüşündə çox yaralımız oldu. O da ki, bəxtən xəstəxana var idi ya Füzulidə. Yaralanan təxliyəsi daha gözəl apardı, vurdu. Qubadlı döyüşündə, gecə döyüşündə. Qubadlıda ermənilər minəmad atdı. Mənim tuşlayıcım, operatorum Maxi Qasımov, Fuad Fikrətoğlu yıxıldı yerə. Düşdü daşın üstünə və mən baxdım ki, dura bilmədi ayağa.
Ve ben tankın üstünden özümü attım yere. Düştüm, ağlım çiğniyim onu. Yani onu hiç bak, ben ümumiyyətlə heç bak yarı yolda koymaram. Götdüm, aldım çiğniyim, koydum tankın üstüne. Gətdim ve yerleştirdim yerine. Çünkü onun qabırğa tarafı çok ağırırdı. Çünkü taşın üstüne düşmüştü. Onu aldım çiğniyim, koydum tankın üstüne. Ve ondan yola sağlık geldi. Hamımız bir yerde geldi. Yani bir dəfə elə olub, o da ki Minamotun nəticəsində olub. Olub ki Minamotun qəlpələri bizim tankımızı dəyirdi qəlpələr. Sadəcə Minamot gəlib dəymir tankımıza. Elə olub ki neytral zonada qalmışıq. Ermənilər o qədər Minamot atırdı ki, yəni ki dəymir tankımıza. Həqiqətən. Tankımıza dəymirdi, biz də ki Allahım günə şükür, yəni hücumumuzu davam edirdik. Ermənilərdə əsgərlər az idi. Nə tərazi idi, onların muzlular çox idi. Muzlu əsgərlər yani pulla gəldib orada xidmət edən əsgərlər çox idi. Onlarda ki, onlarda vətən sevgisi yox idi axı. Onlarda vətən sevgisi yox idi. Onlar on görə də ki, vecdan deyildi bu vətəndir, bu torpaqdır, bu nədir. Onlar qaçırdılar. Amma bizim əsgər isə daha çox ürəkli və cəngavər kimi döyüşə atılırdı. Meydana atılırdı, düşməni məhv edirdi. Yəni hücum, yəni arxaya qaçmaq yox idi. Hücumla davam edirdik. Axıra kimin mübarizəni davam edirdik. Yəni qətiyyətli şəkildə, cəsarətli şəkildə özümüzü davam edib düşməndən də qisasımızı alırdıq. Yəni bizim fərqimiz ondadır ki, biz daha güclüyük. Ona görə güclüyük ki, bizdə vətən sevgisi, bizdə o vətən hissi, o vətən torpaq hissi hamısı daha çoxdur düşmən əskərindən. Bu döyüşdə mən gördüm ki, hamı Allah Ekber, Qarabağ bizimdir deyə düşmən üzərinə hücum edirdik. Düşmənlər hamısını qırırdıq. Həqiqətən yani bu döyüşdə onu göstərdi. Düzdür, bizə əvvəl məğlub ordunun saçlar üçün baxsalardı, amma bugün gündə biz öz gücümüzü göstərdik. Həm texnikamızla, həm silahımızla, həm sursatımızla, həm əskərlərin, zabitlərin, gizlilərin bütün hərbi qulluqla, başda Ali Baş Komandamız olmaqla onun əmrindən biz döyüşə atıldıq. Və bugün gündə öz hünərimizi, gücümüzü, qüvvətimizi biz göstərdik ki, biz nələrə qadirik. Düşmən əskərlərinin elə qorxub qaçmaları, bizim texnikalardan qorxub qaçmaları bu onun bariz nümunəsidir. Ermənilər bizim kəndlərin hamısını dağıtmışdılar. Yəni çox yararsala salmışdılar. Təxmini özləri üçün orada bir yer qurmuşlar, məsələn yaşayış üçün. Orada məsələn 3-4 ev, 5 ev belə qurmuşlar özləri üçün yaşayış üçün. Mal heyvan ferma, belə heyvan qoyunca saxlamaq üçün saxlamışdılar. Başqa bütün bizim bütün kəndləri, rayonlar hamısını dağıtmışdılar. Orada bir baş etnat var idi, Cəbrayılın özündən idi. O gedib öz evini tapdı, nədə çətinliklə tapdı. Çünki o vaxt 14 yaşında səhvimizə çıxmışdı evdən. Oradan köçmüşdülər Cəbrayıldan. Amma getdi, yəni bir tərəf tapdı evini. Çünki ermənilər hər bir tərəf dağıtmışdılar. Hər bir. Arda Cəbrayılda qəşəng bir qızlar bulağı var idi orada. Çox gözəl olan şəlalə kimi su axırdı. Ermənilər oranı dağıtmışlar hamısını. Adi təmiz heç su yox idi orada. Çox az bunların görməli meşələrini yandırmışdılar, kəsmişdilər, doğramışdılar. Ermənilər hətta belə nə qədər bunlar mənfur insanlardır ki, meyvə ağaclarını belə dərmanlayırlar. Meyvə ağacı. Qubadlı çünki addımını atırsan nar ağacı, hətta çox meyvələr var ki, Qubadlıda. Hətta onlar belə dərmanlamışdılar. Meyvə ağaclarının dibinə minalar bastırmışdılar. Onlar 30 il müddətində orada hərbi cəhətdən öz akoblarını, hər bir şeylə hazırlamışdılar bizim üçün. Hətta döyüş üçün hazırlamışdılar. Sadəcə bizim həm Türk Silahlı Qüvvələrinin bayraqları onların bütün planlarını pozdu, məhv elədi. Yəni bayraqlar nəticəsində biz onların daha çox texnikalarını məhv elədik, akoblarını da məhv elədik. Onların yeraltı tunelləri də vardı ermənilərin. Yerin altında özləri üçün dəhliz tunel qazmışdılar ki, yəni çıxıb oradan bizim hərbi qulluqçularımızı vursunlar. Onlar da bizi məhv elədi. Döyüşə gedəndə heç vaxt özümdən qorxmadım. Biz ölümü özümə şəhidliyə arzu eləmişdim. Ona da qismət olmadı. Amma o qismət oldu ki, düşmənlər çox sayda məhv elədik. Qalib ordunun qalib zabiti olmaq çox sevincli, çox şərəfli, çox həqiqətən sevincli bir hissdir. Yəni ki, orada döyüşmək,
orada çiğin-çiğinə öz döyüş yoldaşlarla döyüşmək həqiqətən çox şərəfli, çox sevincli bir hissdir. Albert Agronov çox gözəl bir tankist olub. Mən onun videosunu ilk dəfə görəndə çox sevincli oldum. Niyə? Çünki onu gördüm, onda baxırdım ona çox döyüşçü, rüş yüksəli görürdüm onda, adama da xoşuna gəlirdi. 92-ci ilin əgər Albert Agronov var idisa, bugünkü günündə, 2020-ci ilin bugünkü günündə bizim kimi, bizim əsgərlərimiz, zabitlərimiz, igidlərimiz var. Mən fəxr edirəm ki, Azərbaycan Respublikasına xidmət edirəm, fəxr edirəm ki, vətən müharibəsində iştirak etmişəm.